Sentyabrın 02-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz-Kama verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-26 dərəcə isti, gündüz 31-35 dərəcə isti, Bakıda gecə 23-25 dərəcə isti, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunundan 749 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 60-70%, gündüz 45-50% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraiti cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 26-27 dərəcə isti, cənub çimərliklərində 27-28 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoz sentyabrın 02-sində Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da meteoəsas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında əsasən yağmursuz, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 33-38 dərəcə isti, dağlarda gecə 13-18 dərəcə isti, gündüz 22-27 dərəcə isti olacaq.